Buraxılışımızı davam etdiririk. Avtovağzallarda rayonlar arası sərnişin daşımada COVID-19-a qarşı birinci doza və ya immunitet sertifikatı olmayan sərnişinlərə bilet satışı bugündən qadağan olunub. Artıq səhər saatlarından başlayaraq Bakı Beynəlxalq Avtovağzalına daxil olan sərnişinlərin hər birindən COVID-19 pasportu tələb olunur. Ola bilər ki, avtovağzalda bəzi məqamlar gözdən yayına bilər. Bu zaman isə deməli sərnişinlər müvafiq postlarda yoxlanılaraq, əgər onların o dediyim sadaladığım sənədləri olmasa, onların hərəkəti məhdudlaşdırılacaq və avtobusun salonundan endiriləcəklər. Uzaq məsafəni nəzərə alaraq sərnişinlər tədbirli olmalıdırlar və COVID-19 pasportlarını üzərlərində götürməlidirlər. Yaxşı.